Mən Allah haqqı hələ 6 ildir mən kirayələrdəyəm, pulum da əlimdən çıxıb. Getdim Novastroyka da ev almışam, orada da pulumu banditlərə bindim, ağır gedir, ağır cinayətlərdə işi gedir. Mənim pulumu da alıb, o yiyib qalmışam çöllərdə. Bugün bir qrup keçmiş Sovet sakini Yasamal rayon icra hakimiyyəti önünə toplaşıblar. Onların tələbi köçürülən zaman verilən kompensasiyalarda devalvasiyanın nəzərə alınmamasıdır. Artıq neçənci dəfədir ki, icra hakimiyyəti önünə toplaşan sakinlər məmurların onların şikayətinə laqeyd yanaşdığından giləylənirlər. Yıxışmanın səbəbi odur ki, bu millət hamısı öz haqqlarını tələb edir də onun. Çünki biz bilirsiniz ki, söküntünün demək olar ki, Sovet kəndlərinin ərazisinin söküntüsü qurbanı oldu. Elə bir dövrə gəldi, düşdü ki, bu bağışlıq bizim yəni ki, evlərimiz sökülən zamanı birdən-birə evlərin, yəni alınacaq evlərin qiymətləri qalxdı. Ondan sonra dollar qalxın, manatın yəni ki, məzəmməsi düşdü, indi. Və çox insanlar, yəni ki, ev almaq istəyən insanlar qubçalı evi gücləri çatmadı. Dən müfəqqətli evlər tuturlar. Evlər tutur ki, qalıb gözləyən qədər ki, hacaq seçsinlər münasib qullarına. Ev alsınlar, onun da ki, qulun dəyəri öldü. Yəni ki, biz hamımız qaldıq belə. İndiyəcə, yəni ki, heç birimiz, yəni ki, ev adlı şey demək olar ki, kvartiyant qalıb millətin hamısı. Ona görə bunların hamısını nəzərə almaq lazımdır. Bu insanlara imkan daxilində, yəni ki, öz prezidentimizdən, dövlətimizdən xahiş edirik ki, bizə yardım eləsin. Yəni ki, biz bilirik ki, bizim dövlətimiz var arxamızda, biz onu arxalanırıq. Yəni ki, bircə yəni ki, bu mamanla bu millət hansı ki, özü bu dəyə, öz prezidentin arxasında durur və onu həmişə dəstəkləyir bütün onun işlərində, onu biz çox yüksək qiymətləndiririk. Amma o da bizə bu məqamda arxa dayağı dostlar, çox xahiş edirik. İnanın ki, kimi dindirirsiniz, hər an öz ağrısı, öz dərdi, öz yəni, problemi var. Ona görə də buna yəni, anlaşılacaq şəkildə yəni, yanaşmalarını xahiş edirik. Biz 14-cü ildən köçənlərdəmiyik. Bizi gəldi icra hakimiyyətində Səməd Məllim. Dedi ki, bu ərazi düşür, yola yol çəkirik. 18 kvadratdan məni çıxartdılar. Dedi, sizə kompensasiya verəcək, çağıracaq. Hələ də 5 ilə yaxın kompensasiya yoxdur. Ona görə də biz gəlmişik ki, haqlarımızı tələb edək. Bizi gəldilər, çıxartdılar ki, çıxın, söküləcək plana gedir. Verəcək, mənim də kvadratım az idi. O momentdə evlər qalxdı, heç ev ala da bilməmişəm. İndi də qalmışam çöllərdə, kirayələrdəyəm. Dedilər, kompensasiya verəcək, sizi yola verəcək, o da olmadı. Mümkün, hələ də yoxdur. Mən Allah haqqı hələ 6 ildir mən kirayələrdəyəm, pulum da əlimdən çıxıb. Getdim Novastroyka'da ev almışam, orada da pulumu banditlərə bindim, ağır gedir, ağır cinayətlərdə işi gedir. Mənim pulumu da alıb, o yiyib qalmışam çöllərdə. Mən də Sovet sakini kimiyim. Tələb edirəm, mənim də kompensasiyamın üzündən. Bu adamı kesiblər, vəhşimi çölə atıblar. Nə bilim, harada gedib almışam, bir nə qədər laf buruq yerində deyim də, ya qamışlıq yerində. Prosesin bu həddə çatmasında Maliyyə Nazirliyinin aparat rəhbəri Cavanşir Yusufovu günahkar bilən şikayətçilər deyirlər ki, sakinlər arasında ayrı seçkilik salınır. Belə ki, 2018-2019-cu illərdə köçürülən sakinlərə kompensasiya verilməsi qərarı alındığı halda, devalvasiyanın baş verdiyi ilk illərdə, yəni 2015-2017-ci illərdə köçürülən sakinlərə kompensasiya verilməyəcəyi bildirilir. Mən xüsusi qeydləmək istəyirəm ki, bizim deməli evlərimizin söküntüsü 2014-cü ildə baş vermişdi, yəni ki, bax bu proseslər 2014-2017-ci illərdə yəni ki bu sürgütləyə məruz qalan ailələr yəni ki bu günlər acınacaqlı vəziyyətlərdir və mən xüsusi qeyd eləmək istəyirəm ki yəni ki biz görürük ki Allah köməkində dursun dövlətimizin ki yəni ki 2018-ci ildə evlərinin yəni ki söküntüsünün aldıqları məbləğdən narazı qalanların hamısını razı salıblar amma yəni ki ayrı seçkilik saxlanıb salmaq olmaz da çox ümid edirik ki 2014-ün də yəni ki 2014-2017-ci ilə qədər olan yəni ki, insanlar hansılar ki, indi eşiksiz qalıblar və əllərində çox cüzi bir miqdarla ev ala bilmirlər, onlara da yəni ki, yardım edəsində, onların səsində səsində. 2017-2019-un işinə baxılır. Ancaq biz də 2016-cı ildə bizim də evləri sürdürürlər. Biz də kompensasiyaya görə gəlmişik hamımız. 2016-dan burada çoxdur insanlar. Cavanşir Yusif, şəxsən Cavanşir, mən qayıtdı, dedi ki, prezident mənə səlahiyyəti verib, deyib ki, cəmatla necə bilirsə, helə də bacargına, helə də elə. Mənim evim məhkəmədə ola-ola, evimi söktülər, iki uşaqla qalmışıq küçədə. Mən pulumu ona buna paylaşdırdı. Kim özür dedi, mən kimə istəyirəm, onu verərəm. Səlahiyyət məndədir, şəxsən o Cavanşir.